Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biz yenidən görüşünüzə gəlmişik. Super analarla super anlar yenidən efirdədir. Aparıcınız mən Elnurə Ağayva. Mən Xatirə Yüzbəyova. Mən də salamlayıram sizi. Xoş gəldiniz bizim kanalımıza, verilişimizə. Nəzərinizə çatdırmaq istəyirəm ki, verilişimizi sizə Super Sun yağları təqdim edir və əlbəttə ki, bu verilişdə mətbəxtə isə yemək bişirəcəyik, yeməklə yanaşı sizinlə müxtəlif məlumatları bölüşəcəyik və ümid edirik ki, sizə də maraqlı olacaq. Bugün də çox gözəl qonağımız var, artıq studiyamızdadır, əllərində çiçəklər, bir mahnının sözləri yadıma düşdü. Hamımızın çox sevimlisi, aparıcımız Lalə Azərtaş. Xoş gəldin, Lalə. Xoş gəldiniz. Təşəkkür edirəm. Çox sevindim səni burada görməyimə. Təşəkkürlər canım mənim və gül gülə yaraşar. Mən gül, bu gülləri gül kimi xanımlara təqdim etmək istəyirəm. Elnurə, zəhmət olmasa. Çox sağ olun. Və təbii ki, tamaşaçılarımızı da salamlayıram. Buyurasın. Çox sağ olun. Bizim super analarımızı, bizi izləyən təbii ki, bəylərimizi də salamlayıram və sizi əmin edirəm ki, siz çox super bir veriliş gözləyir. Bu gülü necə bölüşəcəyik? Mən fikirləşirəm onu. Bu bizim mətbəximizi bəzəsin o zaman. Biz bölüşəcəyik. Super analarına paylaşmaq gözəldir. Bəli. Xatirə, Lalə çox möhtəşəm həm söhbətdir. Ona həm görə hesab edirəm ki, heç darıxmayacaq. Mətbəx Lalədən soruşulur. Super analıq Lalədən soruşulur. Çünki çox gözəl iki qız evladı var. Ona görə bugün çox rəngarəng, dinamik bir verilişimiz olacaq. Əla. Mən birazdan Lalə gəlirəm yanına. Tamam. Xatirə xanım yemək hazırlamağa başlayanda. Xanım deməyin də mənə. Özümü yaşlı hiss edirəm. Xanım olmasın. Super Xatirə. Ana. Xatirə xanımın da iki gözəl əkiz balası var. Nə gözəl. Allah saxlasın. Allah onun balasını saxlasın. Amin. Amin. Mənim balalarım da onun içində. Bütün izləyənlərin də sizin də cümləmizdə. Amin. Nə bişiririk? Bugün biz övrüşdə hazırlayacağıq. Ümumiyyətlə, bu yemək biraz çığırtmaya yəni bənziyir, toyuq çığırtmasına, amma sadəcə olaraq içərisindəki bəzi ingredientlər fərqlidir. Yəni, başlayaq hazırlamağa, vaxtımız getməsin. Çığırtmadan fərqli bir zoğal görürəm masada. Bəli, zoğal qatılır buna və dadına da tamına da dəyişir. Yəni, bu qədər təriflədiniz, müdaxilə edeyim də, mətbəxlə aram yaxşıdır. Övrüşdə əslində şəkillərin mətbəxidir. O şirin ləhcəli bizim şəkillərimiz biraz ora turş məzə zoğal qatırlar. Bu zaman çığırtmadan keçir olur övrüşdə. Hmm. Amma yox, orada artıq bəzən olur zoğal olmur, mövsümü tam üstünə düşmür. O zaman zirinç qatılır. Hmm. Amma gəncəlilər turşdan, bəli. Amma çığırtma və əsl gəncə çığırtma. Gəncəlilər yəqin ki bizi izləyir. Bütün bölgələrimizə salam olsun. Və gəncəlilər isə onu bol soğanda eləyirlər. O turş məzəliyi pomidorla əvəzləyirlər. Hmm. Onu alır çığırtma. Mənim anam gəncə üsulunda həmişə hazırlayıb deməli. Pomidorla o zaman. Hə, bəli, o gəncəlilər. Onu elə hazırlayıb. İndi iki gəncəlinin arasında qaldım. Baxmayaraq ki, Şəki Zaqatalıya yaxındır. Mən də bir Zaqatalı olaraq. Amma ilk dəfə deməli eşidirəm ki, Şəkinin belə bir yeməyi var. Mən də ilk dəfə deşdim. Şəki mətbəxi də gözəldir. Mən bilirəm, möhtəşəm mətbəxi var Şəkinin də, Gəncənin də elə. Hər bölgəmizin özünə məxsus dadlı yeməkləri var. O gün də övrüşdəni Xatirə, uzun zamandır Laləni görmürəm. İstəyirəm gedim Lalənin yanına. Cəzə verirəm sizə. Yox. Ora getsəm bura qayıtmağım müşkül məsələdir. Çünki çoxdan görüşməyə rəfiqələr görüşəndə ağızları qızışdı, bilirsən də. Ona görə ora gedincə nə kömək eləyim? Tavanı çıxardaq. Mütləq şəkildə yağ əlavə eləyək və başlayaq. Əlbəttə ki, super sun yağlarından istifadə edirik biz. Yəqin ki, ilk verilişdən xatırlayırsınız. 5-6 mı? Qaşığımız yoxdur. Qaşıq tapmalıyıq. Qaşıq. Qaşıq burada. Mən sizə tapdım. Buyurun. Bəli. Əla. Kömək elədiniz. Artıq mənə kömək elədiniz. Görsünürəm. Bu yağ mənim uşaqlığımın yağıdır. Yadıma gəlir uşaq vaxtı. Bu yağdan istifadə edirdik, belə yadımdadır, biraz dumanlı, uşaqlıq. Bəsdir məncə bu qədər yağ. Mən heç qarışmayayım, mən çünki çox yağlı sevirəm. Mən də əslində yağlı sevirəm, çox yağlı sevirəm yeməkləri. Bu da bizim ailəmizdən, yəni ümumiyyətlə bizdə də gəncə zonasına yaxındır. Mamamın maması, nənəm.
buradan nənəm baxırsa, bütün hər şeyə baxır, izləyir məni. Yağlı sevir. Yani bütün yeməklərimiz yağlı eləmişik biz evdə də. Elə öyrəşmişəm. Papam gildə Bakı tərəfdəndir. Onların da yeməkləri biz ki, yəni yağlı, xəmir olur. Səndə necədir Lalə? Yağla aran? Yağla. Yağlı yeməklər nə? Mən indi desəm ki, yaxşı deyil, axı dəbdə deyil, yağı sevmirlər, yalan olacaq, çəkin məni. O dəqiqə yalanımı büruzə verəcək, ona görə heç belə, mən həmişə səmimi, yağla aram çox yaxşıdır. Əvvəl toyuğu yoxsa soğanı? Toyuğu. Toyuğu əlavə edirik. Yeməkdə duzum olsun da. Və hal-hazırda biz yağda toyuğu, yağa toyuğu əlavə edəndən sonra gözləyirik, biraz pörtdüyür, qapağını bağlayırıq. O zaman mən artıq keçirəm qonağımızın yanına. Buyurun, keçə bilərsiniz. Ara sıra. Qonağımız da tək qalmasın orada. Xoşdur, mən artıq elə bir evin apavasına düşmüşəm ki, görün necə rahat evdəki kimi döşəkcəm dizlərin üstündə. Rahat özüm üçün əyləşmişəm. Sizi izləyirəm buradan. Bir daha xoş gəldin, Lalə. Xoş gününə gəlməmişəyim. Neynədir? Uzun zamandır görüşmürdük bu pandemi ilə əlaqədər. 8 il öncə biz tanış olmuşuq, indi onu danışırdım, xatırlayırdım. Uzun bir müddətdir. Gör nə qədər möhkəm təməl var ki, illər sonra da yenə də bu davam edir. O zamanlar heç ağlından gələrdi bir gün qonağım olarsan. Əslində, hər zaman səni efir önündə, ekran önündə görməyi arzulamışam, çox sevmişəm. Və bugün də qonağın olanda, gələndə o illəri xatırladım. Elə tamaşaçılara da bəlkə maraqlı olar. 18 il öncə Elnurə xanım mənə qəzet oxumağı və xəbəri düzgün, sözləri düzgün tələffüz etməyi. Mənə hər zaman bir sözü deyirdi. Çoxlu qəzet oxu, səndən yaxşı xəbər aparıcısı olacaq. Bugün bilmirəm, mən təvəzzökarlıqdan özüm haqqında deyə bilmərəm. Amma tamaşaçıların dediyindən belə başa düşürəm ki, əgər öz imzamız, öz tərzimiz varsa, mən onu sizə də borcluyam, Elnurə xanım. Artıq mən bugün Laləni tərifləməyəcəm, çünki mənim anamın bir sözü var. Mənə görə anaların etalonu, hər kəsin anası özünə əzizdir. Bütün analar super analardır. Bizim belə bir reklamımız da var idi. Anamın sözü deyir ki, yaxşının tərifə ehtiyacı yoxdur. Ona görə artıq sən öz sözünü demirsən. Təşəkkürlər. Yəni, bunun artıq aksiomadır mənə görə. Çox və çox da fəxr eləyirəm hər dəfə səni efirdə görəndə. Biraz müəllimlik eləmişdim mən o vaxt. Özü də bəzən qəddar, bəzən sevimli müəlliməyin. Bir məqamı da deyim. Bir gün televiziyadan çıxırıq, Lalə hazırlaşır hələ, diksiyasının üzərində işləyirik, suflorla işləməyi, suflordan oxumağı öyrənirik bərabər və iş vaxtı qutardı, çıxırıq və orada bir şov aparıcısından ətraf həyətin uşaqları avtoqraf alırdılar. Lalə belə elədi. Bizdən də nə vaxtsa belə avtoqraf alacaqlar. Dedim, xəbərlərdə çətin, əgər günün birində şov aparsan, alarlar. Amma gəldik, axır televiziyada elə bir məqama çatdıq ki, hər şeyə, xəbərə belə biraz şov qatıldı. Bəli. Və bugün xəbər aparıcıları artıq, yəni o vaxtki qədər deyirlər, daha populyardılar. Və bizim o arzumuz yerinə yetdi. Yəqin ki, Allaha qurban olun, qismətdə varmış və bir gün konsertlərin birində hər kəs yaxınlaşıb avtoqraf istəyəndə məndən, mən o anı xatırladım. Xatırladım. Xatırladım, xatırladım. Allah hər kəsə arzuladığını realda yaşamağı nəsib etsin. Amin. İndi məktəblər yeni başladı. Bəli. Qaydaq super anaların xoş çilələrinə. Necə deyim, çox gözəl, əziyyətdir, hələ-hələ pandemi dövründə çox problemlər yaşadı, uşaqların məktəbə getmələri axsadı, uşaqların təhsili biraz qırıldı. Bunun öhdəsindən necə gəldin? Çünki bilirəm, çox ciddi anasan, uşaqların təhsilinə çox ciddi nəzarət edirsən, baxmayaraq ki, gecə-gündüz işləyirsən, iş qrafikin bəlli deyil. Buna baxmayaraq, mən Instagramdan da izləyirəm, zaman-zaman da danışırıq, hər zaman iclaslarda, məktəblərdə, tədbirlərdə uşaqlarının yanındasam. İstəyirəm, biraz buyla bağlı danışaq. Deməli, 2-3 gün öncə müəllim yanındayıq, bir müəllimin yanındayıq və istəyirəm ki, evladımla dillə daha mükəmməl məşğul olsun. Və müəllim məni efirdən tanıyır, hər zaman gülən üzümü görür. Birdən müəllim mənim evladımdan soruşur ki, anam həmişə belə çox pozitiv, güləriz xanım, yəqin ki, evdə də belədir və uşaq da sözün düzün deyər.
Gülarə qızım eləmə tənbəli. Yox, mənim anam həmişə belə deyil. Siz bir də mənim anamı bizdən dərs soruşanda görəsiniz. Mənim anam çox qəddar olur, üzüylə də belə göstərir. Və mən də onu təsdiqləyirəm orada. Deyirəm, doğrudan da elədir. Söhbət təhsildən gedirsə, mən həqiqətən də artıq başqa bir o super ananın bilmirəm. 2 qat super idim, 3 qat super idim. Bir güc gəlir mənə. Əyləşirəm onların başının üstündə və oxumalarını. Pandemiya dövründə çox çətin oldu. Çox çətin oldu. Nə mənada? Əslində təhsil necə var getdi? Təhsil Nazirliyi, yəni dövlətin qurduğu bu strategiyadır. Sağ olsunlar. Necə var? Yəni çalışdılar ki, axsamasın. Proqramdan qalmasın. Amma Elnurə, yəqin mənimlə razısan. Burada olan hər kəs razı olar. Biz bir var kitabı vərəqləyib oxuyuruq, bir də var onu telefondan oxuyuruq. Əlbəttə ki, kitabın qoxusu bir fərqlidir, enerjisi bir fərqlidir, müəllimin enerjisi qarşı-qarşıya, yəni bu... Müəllimə ilə üzbə-üz təmas. Üzbə-üz başqadır, müəllimin bir baxışından zəhmi, onun təqdir etməsi. Onun bəzən yazısı, əlinin yazısını biz xatırlayıb, biz nəyisə tapa bilirik və ona görə də müəllimələrimizə eşq olsun ki, bu devirdə də o balalar, o körpələr o sevgidən azad məhrum etmədilər və onlayn da olsa o tədrisi keçdilər. Amma mən bugün şükürlər olsun, oktyabrın artıq ilk günləri və evlatlarımız yenidən məktəbə gedirlər və müəllimələri ilə yenə də üzbə-üzdülər. Digər dərslər təbii ki, onlayn yenə keçirilir. Çalışırıq ki, geri qalmayaq. Çünki tədris ümumiyyətlə zəncir kimi bir şeydir. Bir yerdəki o zəncir qırıldı. Artıq məlum məsələ. Ay, sual verim sizə. Buyurun. Orada nə gözəl mətbəxtən ətirlər gəlir. Bağlayım, sonra verim sualı. Çox səski salmasın. Bəs övladlarınız məktəbə gedir. Neçə sinifə gedirlər? Biri 9-cu sinifə. İnşallah imtahanlarımız olacaq. Bilirsiniz, 9-cu siniflər imtahan verir. Biz onunla daha belə mükəmməl məşğul olmağa çalışırıq. Digəri isə 6-ya keçib. Bəs onların qidalanmasına necə fikir versiniz? Təhsil məktəbə gedirlər, orada nə yiyirlər? Və yaxud evdə nə verirsiniz, övladlarınızın qidalanmasına necə fikir verirsiniz, nələrə üstünlük verirsiniz? Maşallah deyim, evladlar anadan heç geri qalmırlar. Maşallah. Sağ əllər mənim uşaqlarım. Bilirsiniz, zaman vardı, soyuducudan nə isə onlara yedizdirəndə mən sevinirdim. Mən sevinirəm şəxsən. Zamanı gəlir. Evlad böyüyür. Mən bugün onlar açanda deyirəm ki, bağlayın, nə axtarırsınız orada, gedin dərs oxuyun və evladım rahatca. İndiki uşaqlar başqa uşaqlardırlar, zəmani uşaqlardır. Çönür deyir, yadından çıxıb mənə yemək yedizdirmək üçün verdiyin dərmanlar yeyirəm də, nə istəyirsən məndən? Deyirəm, ana qurban, nə olar? Qədərində, hər şey gözəldir, qədərində. Nə yediyin önəmli deyil ki, nə qədər yediyin önəmlidir. Mənim yadıma gəlir, meyvələrdən şirələr çıxardar, lalə. Nəinki uşaqlara, evdəki böyüklərə də şirə ehtiyacını... İçmirlər, mənim uşaqlarım heç içmir o şirədən yəni. Mən bir siz neyinirəm? Bəzən məcburəm verirəm, çünki başqa əlacım deyirəm, bəlkə dadına baxsın, dadına baxsan sevəcəksən əslində, amma heç cürə şans vermirlər meyvə sularına. Siz onun dilini tapmalısınız, necəsə, haradasa bir yolu vardır o uşaqlar onu yedirsin. Amma mən sizə bir şey deyim, mən uşaqlarımı heç içinəyə məcbur eləməmişəm, heç vaxt. Özləri. Özləri necə, Mahir, Ayşə, yeməyi, yemirik və yaxud da iki qaşıq yedirlər daha istəmirik, heç məcbur eləməmişəm. Heç xörəklə arxalarınca qaçmamışam. Mən həmişə niyəsə fikirləşmişəm ki, ac olanda yiyəcəklər. Özləri yiyəcəklər. Özləri yiyəcəklər. Doğru yanaşma. Onlar heç vaxt ac qalmırlar. Xırda-xırda. Xırda-xırda. Nəyisə hardansa bəli, tapıb mütləq ki, yeyirlər. Ona görə də mən hesab eləmirəm ki, xörəklə uşağın dalınca getmək lazımdır. Desələr ki, zəif olacaq. Çox şükür, Mahir. Şükürlər olsun. Mahir hamımızın fəxridir. Hamınıza tanışdı, yəni ona görə də... Mahirin balaca vaxtı mənim yadımdadır. Yəqin ki, Mahiri sevənlər çoxdur və mən əminəm ki, xanımlar daha çox sevirlər Mahiri. Və Mahir axı yaraşıqlıdır həm də. Mahir bizə bağa gələndə təxminən bir 5 yaşı olardı, yoxsa 4 yaş, 5 yaşı olardı Mahirin. Və xatırlayıram, orada da topu görüb topun qalınca da. Yadına gəlir, üzüm tarvalınız var idi onun altında nə qədər top qoşdum. Topun qalınca, deməli, uşağın o zamandan gelir. Yəni, ona görə doğru buyurursan, uşağın sevgisi harada, nə istəyir, onun ardınca getmək lazım. Siz onlara seçim haqqı verəcəksiniz, məsələn, övladlarınız ixtisas seçimində necə müdaxilə eləyəcəksiniz, yoxsa... Əslində mən indi bu
burdan deməliyəm ki, xeyr, uşaqlar necə istəyir ora? Əslində bunu deməliyəm, çünki müasir zamanə bunu tələb edir. Amma mənim yalanla heç aram yoxdur, heç aram yoxdur. Səmimisiz ən azından. Bəli, mən evlada deyirəm, haranı istəyirsən. Amma mən görəndə ki, evladım doğru yöndə deyil, mən ona məsləhət verirəm ki, mən sənə bunu məsləhət görürəm. Gəl, çünki bilirsiniz necə, evlada qulaq asaq, mən razıyam. Evladın öz fikri var, hörmət edək, mən razıyam. Amma biz biraz da köhnə, axı bizi ana, ata başqa cür tərbiyə edibdir. Mən, məsələn, o tərbiyənin də tərəfindəyim. Uşağı düzgün istiqam. Məsələn, mən qızıma başa salmışam, indi 9-cu sinifdədir, böyüklərdən üzr istəyirəm, Allah hər kəsin balasını saxlasın. Ki, bu istiqamət daha yaxşıdır. Gəl, ana-bala əl-ələ verək, buradan gedək və mən bu yolun gələcəyini daha parlaq görürəm. Yönəldi mi həmin yola? Sağ olsun. Yəni, hər uşaq da bəzən razılaşmır, amma ana, sən deyirsən, sən arada bizim üçün deyirsən, dedi. Sizin kimi seçən var, sizin peşəni istəyən var? Bu peşənin, bu peşəni yoxdur, buna yaxın bir peşədir. Yaxın peşədir, bu peşə deyil, amma biz də evdə ümumiyyətlə seçim əslində çox verir. Biri anamdır, solmaz. Biri qaynanamdır Gülarə. İki qudanı bir evdə təsəvvür edin də. Yola gedirlər. Bəzən olur, nəyinsə üstündə deyirəm ki, qınamıram ki, sizi qudasız. Sonra artıq yenə də kompromisə gəlirik hər şeydən. Bizim söhbətimizə doyum olmaz. Xatirəm, nə vəziyyətdədir yeməyimiz? Yeməyimiz belədir ki, biz toyuğu qorduq. Artıq toyuğun rəngi dəyişməyə yaxın. Mən ora soğanları əlavə elədim. Nazik, uzun şəkildə doğranmış soğanları. İndi isə hamısı bir yerdə qızarır. Birazca da su əlavə elədim. Toyuq pişsin. Bəli, toyuq tamamilə pişsin, canına çəksin o suyu da, soğan da. Daha sonra isə digər məhsulları əlavə edəcəm, yəni zoğalı, lap sonda isə yumurtanı əlavə edəcəm. O zoğaldan balaca bir kasada mənə şey yemək üçün saxlayarsa, hamısını əlavə eləməyəm. Zoğal mən necə eləyirəm? Mən normalda mövsümdə meyvələri ki, biz soyuducunun buzluğunda saxlayırıq. Amma mən zoğalı çiğdindən təmizləyirəm. Yağda qızardıram, belə saxlayıram buzluqda, qışda aşnan, hər xörəyin yanında çox gözəl bir qarnir kimi çox yaxşı görsənir. Digər meyvələrdə ümumiyyətlə saxlamaq lazımdır, buzluq bizdə dolu olur hər zaman. Soğançadan deyim, məsələn, bizim Gəncədə, Gəncə çığırtması eləyəndə bizim Sahilə xalamız var, çox dadlı əlinə sağlıq çığırtma. Nə eləyir? Soğançaya mütləq limon duzu, birazca limon duzu atır. O, onun həm dadını gözəl edir, həm rəngini gözəl edir. Qəribə bir ona, soğana belə, əslində həm çox bişir, həm də o pütövlüyünü saxlayır, qoruyur. Ona görə xanımlarımız da arada bir limon duzu soğançıya səpə bilərlər. Biz də bugün duzla yanaşı, biraz da şəkər tozu əlavə eləyəcəyik. O da var, bəli. Ümumiyyətlə, duzla şəkər tozu birləşəndə çox gözəl bir dad çıxır ortaya. Vəhdəti gözəl olur. Çox gözəl dad çıxır ortaya, istifadə eləyəcəyik. Mən şəkər tozunu əlavə eləyirəm lobya bişirəndə. Mütləq bir çay qaşığı nə qədər olur olsun, deyim ki, 4-5 nəfərlik bir lobya bişirirəm. Mütləq ora bir çay qaşığı şəkər tozu əlavə eləyirəm. Onda bugün super təriflər də verilir. Mən də bir əlavə eləyəcəm sizdən sonra. İndi bizim ikinci verilişimizdir. Xatirə xanım mətbəxtədir. Sağ olsun. Deyir ki, sən daha yaxından tanıyan qonaqlarım var. Onlarla yaxından söhbət elə, ona görə mən idarə edərəm. Amma bu veriliş mənim üçün çox gözəl fürsət oldu ki, sizin kimi xanımla tanış oldum. Çox sağ olun. Yaxından tanıdım sizi. Düzdür, televiziyada görürdüm, amma bilmirdim yaxından övladlarınız barədə məlumatım yox idi. Çox məmnun oldum. Çox təşəkkür edirəm. Qarşılıqlıdır. Super analar sağ olsun, bizi topladı bir yerə. Və mən nəyi deyirdim, deyəsən, təriflər də bir-bir tökülür. Yumurta pomidoru bizim bəylər də çox sevir axı. Xanımlar nəinki evladlarına, həm də bəylər üçün gözəl süfrə hazırlamağı sevir. Mahir, gündə 3 dəfə ver yumurta pomidoru. Onda nə edirik, Elnurə, bundan sonra duzu səpəndə yarım çay qaşığı ora şəkər. O yumurta pomidoru, mən harada yesəm, deyirəm ki, anamın yumurta pomidorunun dadını vermir. Amma əslində onun sirri oradadır, anam ora azacıq şəkər tozu səpir və o yumurta pomidorunun dadına, yəni, super bir. Doğrudan, iki dəfə də işidirəm, mütləq yoxlayacam onu. Elə bugün mən o tərifdən mütləq eləyim. Mən elə bilirdim ki, yumurta mütləq daha sulu olmalıdır, mümkün olduqca yerli pomidor olmalıdır.
Və yağlı bol olmalıdır. Yağ da bol olmalıdır. Biz pomidorun içini də çıxarmalıyıq ki, o tumlar olmasın, daha gözəl görüntü də çox önəmlidir. Qabığı da gedir və onu biraz iri-iri doğrayıb, yağda qəşən bişirdikdən sonra duzu səpdikdən biraz sonra o dediyim yarım çay qaşığı şəkər tozu və o yumurta pomidorun dadına doyulmaq. Ya neler var neler Lale Hanım'da. Bəli, bəli, bəli. Neler var? Çünkü ben mətbəxi çok sevirəm. Qurmanam. İndi, çok vaxt geçirdirsiniz mətbəxdə. Önceleri daha çok idi ama indi işle bağlı, biraz uzaq düşmüş. Bu pandemiya dövründə bir xeyli müddət ama sen işledin, mən izləyirdim. Biz işledik, biz daha güçləndirdik. Xəbər olaraq. Bəli. Operativ bütün məlumatları çatdırmaq adına işledin ama çox qadınlar evdən işlədilər, hətta çalışan xanımlarımız, evdar xanımlarımız zaten evdə hər zaman mətbəxdədilər, hər zaman evi idarə edirlər. Amma çox xanım mətbəxə qayıtdı bu pandemi zamanında. Biri də mən, yəni çox yemək bişirdim. Biz həyat evində oluruq. Ona görə, məsələn, çox gələnimiz, gedənimiz oldu. Növbə ilə onları qəbul elədiyimizə görə hamısını bir yerdə qəbul eləyə bilmirdik. Hamısını bir yerdə qəbul eləyə bilmirdik. 2-2-3-3 deyirdik, siz ikiniz bugün gəlin. Siz, ona görə hər gün mən mətbəxtə idim. Hər gün mətbəxtə idim. Bol... Fevqaladə sənə təsərləri yaradır. Bol-bol yeməklər. Mən daha çox pratik yeməklər eləyirəm, Lalə. Yəni, mən eksperimentləri sevmirəm. Vaxtım da yoxdur ona. Məsələn, şirniyyat geç eləmirəm. Daha pratik yeməklər. Çığırtma kimi, yumurta pomidor kimi, ət qızartması, dolma, bildiyimiz. Və mətbəxtə sözümüzü mən çox vaxt geçirtmirəm. Mənim hər hansı bir yeməyin adını deyil, yarım saat maksimum qalaraq. Anladım. Ona görə də mənim devizimdir. Yeməyi bişirən yağ olar, xanımın üzü ağ olar, bol yağ, bir də əlimin də deyilənə görə duzu var. Ki, bugün dayanmadan yağdan danışırıq, yağdan istifadə edir. Mənə elə gəlir ki, əlinin duzu var, bir də çox böyük sevgi var səndə. Ona görə əminəm ki, dadlı alınır. Elə xatirə xanıma da onu şamil edə bilərəm. Əlində turş zoğal olsa da özü o qədər şirindir ki, yemək çox dadlı alınacaq. Sizdən bunu işləm, mənim üçün doğrudan çox böyük belə şərəfdir. Mən bura duz əlavə elədim, şəkər tozu əlavə elədim. Və duzla şəkər tozunun miqdarını eyni seçdim və pul biber əlavə elədim, qırmızı biber. İndi isə zoğal əlavə edirəm. Təbii ki, zoğalları yumuşuq öncədən, qoymuşuq və hamısını əlavə eləmirəm. Enra xanım, mənim payım... sizi unutmadım. Yarısı sizindir. Mövsümdür. Belə. İndi zoğalla birlikdə qovuracam. Sonda isə final olaraq yumurta əlavə eləyəcəm. Deyirəm ki, mətbəx də bir ayrı məktəbdir. Doğru. Yəni, onun da məktəbini öyrənsəydik, əslində çox yaxşı olardı. Amma, yəni, düzdür, çox gözəl kulinarlarımız var bizim, çox gözəl Azərbaycanımızın mətbəxini təmsil edirlər bütün dünyada. Təbii ki, yəni... Hər şeyi gərək mükəmməl öyrənəsən. Xatirə xanımda da bu çox yaxşı alınır. Çox yaxşı olsun. Əsas mən ona vurgulamaq istəyirəm. Öyrədəndən çox, kim ki səni öyrənəndən çox öyrədən önəmlidir. O sənə fənni sevdirə bilər. Bizim, mən məsələn baxıram, uşaqlar öz uşaqlarımı götürəcəm. Hansı fənnə meyillidirlər, hansı fənnə ki o müəllimi sevirlər. Uşaq müəllimi sevirsə, onun fənnini də sanki sevməyə başlayır. Bax, belə bir qəribə bir... Bax, mən onu özümdə hiss eləmişəm. Məsələn, mən əl oxumuşam məktəbdə, çox yaxşı qiymətlərlə oxumuşam və bəzi dərslər var idi ki, sevmirdim. Sadəcə qiymət xətrinə oxuyurdum, məcbur idim, yaxşı qiymət almalı idim, cavab verməli idim. Həm də mənim anam müəllimə idi, ona görə bir müəllim evladı olaraq nümunə olmalı idim məktəbdə. Çünki şikayət eləyəcək yer, obyekt çox yaxın idi, yəni çox da ciddi, çox da zəhimli idi yəni anam mənim. Orada məsələn, kimyanı hiç sevmirdim. Amma oxuyurdum. Ondan sonra bizə bir müəllimə gəldi, müəllim dəyişdi. Haradasa 8-ci sinifdə təsəvvür eləyin. Mən o fənni necə sevdimsə, o fənni mənə necə sevdirdisə, mənim ilk ali təhsilim nədir? Təxmin edin. Kimya, biologiya. Bəli.
Görürsünüz. Amma heç cürə sevdirə bilmədi müəllimi. Yəni universitetdə, yəni ilk təhsilim ona görə deyirəm, müəllim. Amma fizika mənim ixtisasım deyil idi fizikada. Mən humanitar fənlər üzrə ixtisasımı seçmişəm. Müəlliməyəm özüm. Fizika mənim ixtisasım deyildi. Oxumaya da bilərdim, yola verə bilərdim. Amma o qədər müəlliməmi çox istirdim, Məxluqə müəllimə. Buradan Məxluqə müəlliməmə görəm salamlarımı göndərirəm. Ona görə fizikadan təmiz halalca 4-ümü alırdım və çox sevirdim. İndiyənə kimi fizikanı çox sevirəm yəni. Ona görə deyirəm, mən də baxıram da, uşaq sevirsə müəllimini, fənnini sevir. Ona görə bütün bizim də indi elə bir zamanda çəkilişimiz gedir ki, müəllimlər günü bilirsiniz ki, oktyabrın bəli, ilk həftəsindədir və biz də bütün müəllimələrimizi təbrik edirik ki, onlar olmasa nə edərdik? Bizim təməlimizi onlar qoyur, bünövrəni onlar qoyur. Güclü qoyan müəllimin təbii ki, yetişdirdiyi tələbə də bugün sayılmış, seçilmiş şəxslərdən olur. Bir də mənim ilk sinif müəlliməm də anamdır. Nə gözəl. Bəli, ibtidai fürsətdən istifadə edirəm. Əllərindən öpürəm mənim anamın, Elnur, elə bil ki, burnundan. Yəni insan bu qədər mi anaya çəkər hər şeyi? Mənə hətta deyirlər ki, çox gülürsən. Yəni həmişə üzündə gülüş var və bəzən Instagram səhifəmdə yayımlayıram anamın şəklini ora qoyuram və deyirəm ki, bax gülməyi belə mənə o öyrədib. İlk sinif müəlliməmdir, anamdır. Çox əziyyətlərini görmüşəm. O necə əziyyət çəkibdir və əminəm ki, bütün müəllimlərimiz bu əziyyəti çəkirlər və təbii ki, uşaqlarımız da bu pandemiyadan əziyyət çəkdilər çox. Yəni o rutin qrafikdən çıxdılar. Yəni çox da rahat deyil və onları toparlamaq yenə həmin müəllimlərin üzərinə düşəcəkdir. Ona görə əziz müəllimlər, sizə səbr arzulayıram. Çox şərəfli peşədir. Mənə görə peşələrin yəni ən ailəsidir. Çünki digər bütün peşə sahiblərini müəllim yetişdirir. Ona görə də hamınızın əllərindən öpürəm. Bütün şərəfli müəllimlərin müəllim gününü təbrik eləyirəm. Bu çətin tədris ilində onlara səbr arzulayıram, hövsələ arzulayıram. İnşallah onlar gələcəklər bu problemin öhdəsindən. Mütləq. Bu uşaqları təhsilini gözəl sürdürməsində, onların təhsillərini gözəl başa vurmaqda, gözəl başlamaqda yenə əziyyət həmin müəllimlər çəkəcəklər. Çox doğru. Biz əgər gələcək, məsələn, gənclərin də deyiriksə, bugünün gənclərini kim yetişdirir? Müəllimlər yetişdirir. Ona görə də bir daha hamısına böyük sevgi, dərin hörmət hissimizi buradan çatdırırıq. Oradan nə gözəl ətir gəldi. Çox gözəl ətir gəldi və demək olar ki, artıq yeməyimiz hazırdır. Son etap isə yumurtadır. Yumurtaları əlavə edirəm. Təxminən 4-5 ədəd yumurta istifadə elədim. Təbii ki, zövqdən asılıdır və evdə neçə nəfər var, onunla asılıdır. Qapağını bağlayıram və xodunu biraz azaldıram. Sakit tempdə hazır olur yeməyimiz. Birazdan dadına baxacaq. Mütləq baxmalısın dadına. Və çox ləzzətli olacağından əminəm. Çünki keçən verilişdə möhtəşəm bir aş hazırlamışdı. Güzel. Yəni dadı hələ də damağımızdadır. Bütün kollektivdə dadına baxdı. İnşallah eyni dadı burada da hiss eləyərik. İnşallah, inşallah. Mən bir haşiyəyə çıxım. İstəyirəm, təbii ki, biz sağollaşacağıq. Mən sizin kollektivə təşəkkür eləyim. Əslində, hər zaman özüm də efirdə olan bir adam olduğum üçün mənə bir sual veriləndə mən deyirəm ki, bu mənim işim deyil. Bunun arxasında çox güclü bir ordu dayanır. İnanın ki, onlar hazırlayıb bu süjetləri gətirməsələr, mən nəyi təqdim edəcəm ki, indi bugün bax bu əziyyəti çəkən var. Bu stəkanı belə bura gətirib qoyan sağ olsun. Xüsusilə də yenə deyirəm, sizin bu komanda, o gülərüz girən kimi, elə bildim sanki evdəyim. Bu rahatlıq ona görədir. Mən komandanıza təşəkkür edirəm. Super anaların bütün hər bir üzvünə. Mənim üçün də çox vacibdir komandanın ailə kimi olması. Yəni, ancaq o təqdirdə çox gözəl, cana yaxın verilişlər ola bilir və həmin səmimiyyəti biz ekran qarşısına ötürə bilirik. Xatirə xam gələkmi? Gəlin, gəlin. Gedək, artıq yeməyimizin vaxtıdır. Gedək, gedək. Əslində, keçə bilmirəm, mənim kimi hər həftənin bazar ertəsindən dieta başlayan varmı burada? Mən eləyəm. Siz yəni, eləsiniz. Yəqin ekranı başında da elə xanımlarınız var. Sonra bunu da yeyim, daha yeməyəcəm deyənlər. Bəli, amma mən sözün düzü... Ayın biri başlayıram deyənlər. Pandemi vaxtı heç diet eləmədim. Çünki immuniteti gücləndirmək lazım idi. Mən elə gəlir ki, arıqlamağa vaxtım çox olmadı. Biraz dadına baxarsın. Anam məni, mən bunu necə tutum ki, anam məni görməsin? Demişəm ki, gedirəm, narahat olma, nə bişirsələr də yeməyəcəm. Ana, məni bağışla, bunu da yeyim. Axı, bura super mətbəxtdir, bir daha yeməyəcəm, söz. Ay, necə gözəl görsənir bu.
Xatirə xanım, siz də bunun məktəbini açın. Belə getsə. Belə görürəm ki, bəli, mən də öz məktəbimi açacağım. Analar məktəbi. Super anaların mətbəxi. Bəli. Əslində, dadı qədər görüntüsü də möhtəşəmdir. Rənglərin çalarla bir-birinə uyumu. Həm bugün hər şey super oldu, nə deyək? Lalə, çox sağ ol bugün dəvətimizi qəbul elədin. Gəldin, proqramımıza rəng qatdın. İnsanlarımız Lalə Azərtaşı bir də super ana kimi tanıdılar. Çox və bizim çox gözəl önlüyümüz var. Hansı ki, mən bunu uzun zamandır istifadə edirəm mətbəximdə və hesab edirəm ki, super ana olaraq sənə də çox gözəl yaraşacaq. Təşəkkür edirəm. Bu önlüklə bir şəklini gözləyirəm. Sevə-sevə, niyə də yox. Bütün Supersun ailəsinə mən təşəkkür edirəm buradan. Bütün bugün superlər buradaydı və həqiqətən də super dəqiqələr keçirdik. Mən sizə təşəkkür edirəm. Ronda Berinin Sir əsəri var, daha doğrusu kitabı var. Və mən o kitabda ən çox sevdiyim söz nədir? Bütün sirdən yazır ki, uğurun sirri nədədir? Deyir ki, uğurun bir sirri də təşəkkür etməkdir. Əgər sən təşəkkür edirsənsə, qarşındakını o hərəkəti etməyə həm də bir daha vadar etmiş olursan. Mən sizə ürəkdən təşəkkür edirəm ki, siz vadar olub məni bir də dəvət edəsiniz. İnşallah. Bizim verilişimizin ömrü uzun ola və növbəti dəfə o gözəl gülbalalarınızla sizi burada görək. Sevə-sevə, böyük məmuniyyətlə. Və onları da yanaqlarından öp bizim əvəzimizə. Çox təşəkkür edirəm. Yolları açıq olsun, zehinləri açıq olsun. İnşallah. Gözəl, uğurlu bir dərs ili keçirsinlər. İnşallah, çox təşəkkür edirəm. 9-cu sinif qutaran imtihanda da inşallah uğurlar. İnşallah, çox sağ olun. Çox sağ olun. Mən dözmədim artıq bunu. Evə mətbəxə gedirəm dərhal. Buradan dərhal gedirəm bir super bir əsər yaratma. Çox sağ olun, çox təşəkkür edirəm. Hörmətli izləyicilər, daha bir proqramımızın sonuna gəldik. Ümidvarıq ki, çox bəyəndiniz, bizi sevə-sevə izlədiniz. Növbəti proqramımızda görüşmək ümidilə. Mən də sağollaşıram sizinlə və demək istəyirəm ki, super anlar yaşamağınız diləyi ilə yenidən görüşəmədik. Bizim kimi, hələlik. Sağ olun.